başa düşsələr, dərk eləsələr, öz səhvlərini etiraf etsələr, Azərbaycanın qalibiyyətini tam şəkildə qəbul etsələr, Qarabağın Azərbaycan müqəddəs torpağı olduğu haqqında nəinki açıq şəkildə bəyan etsinlər, Qarabağın Azərbaycanın müqəddəs torpağı haqqında olan bir fəlsəfəni içəridən dərk edib, artıq Azərbaycanı tam şəkildə qəbul edəndən sonra biz də təbii öz mövqeyimizi ortaya qoya bilərik. Ancaq bugün nümayəndə heyətinin ümumi qərarı ondan ibarətdir ki, biz Avropa Şurasının bu şəkildə mövcudluğunu qəti qəbul edə bilmərik. Ona görə ki, onlar, baxın, seçkilərə müdaxilə etmək istəyirlər, bəli, istəyirlər. Azərbaycanın demokratik şəkildə cəryan edən proseslərinə müdaxilə etmək istəyirlər, istəyirlər. Qarabağı tanımamaq, yəni hansısa başqa dolayı yollarla tanısalar da kağızda, ürəklərində, içərlərində istəmirlərsə, budur. Və ən əsası, ali dəyərləri, insan haqları, demokratiyanı, qanunun aliliyini bir alət kimi istifadə edib Azərbaycana hücum edəcəklərsə, müharibə elan edəcəklərsə, o müharibənin nəticəsi öncədən bəllidir. Biz Qarabağda da qalib gəlmişik, burada da qalib gəlmişik.